Təsdiq edilmiş nizamnaməyə əsasən Qarabağ Universiteti publik hüquq şəxsi kimi fəaliyyət göstərəcəkdir. Xankəndi şəhərində yerləşəcəkdir. İlk mərhələdə universitetdə bakalavr, ali təhsilin bakalavr səviyyəsi üzrə biz təhsili həyata keçirilməsini nəzərdə tuturuq. 2024-25-ci tədris ilində universitetdə 1000 nəfərə yaxın tələbənin tədris alacağını düşünürük. Birinci mərhələdə 5 istiqamət üzrə 20 ixtisas üzrə tədris təşkil ediləcəkdir bakalavr səviyyəsində. Bunlar ilk növbədə pedaqoji istiqamət üzrə ixtisaslardır. Daha sonra iqtisadiyyat istiqaməti üzrə olan ixtisaslardır, mühəndislik istiqaməti üzrə olan ixtisaslardır, humanitar və sosial elmlərə aid olan ixtisaslardır, incəsənət sahəsinə aid olan ixtisaslardır və turizm ixtisasları olacaqdır. Tələbələr birinci mərhələdə dövlət sifarişi əsasında tədris alacaqlar, yəni ödənişli təhsil bu ali təhsil müəssisəsində əsasən olmayacaqdır. Və tələbələr müvafiq təqaüd və digər proqramlarla nəhayət olunacaqlar.